Toya yasa gedirsən mi? Toya da gedirəm. Əlbəttə Allah yas qismət eləməsin, yasa da gedirəm. Amma heç vaxt yeməmişəm. Nə yeməmişəm? Heç bir toyda da yeməmişəm, yasa da. Heç vaxt yeməmişəm yani. Bilmirəm ki, yani, mən onu görmədim. Ya mən elə gəlirəm, ancaq mən savrımın yanaşırlar. Heç kim mənə demir ki, istəyirsən bundan, ondan. Yani, nə yemək istəyirəm bu dəqiqə? Bozbaş qəşək. Heç yox. Xaş. Yox. Xoşlanırsan xaşı? Yox, xaşı xoşlayıram. Ürəyim gedir bizim evdəkilər ancaq ilənir. Yox, sizə... bu arada, buradan sizin evə deyirəm o zaman. Mən doğrudan da onun iyi, ona de, ona. Hə, bilmirəm. Xaş. Nəsib aparıcı bilirsiniz də, Nəsib Nur. Hə, dostumuz buradan salamlayırıq Nəsib Nur. Nəsib Nur'un yoldaşı birdən xaş eləyir. Mən onu elə bildim ki, su içirəm yani. O qədər mənə savrmenli gəldi. Bundan sonra hər il ona deyirəm ki, xaş, deyir, yaxşı, sən məni besdirdin, gəl.